Şirvan şəhər polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlər nəticəsində müxtəlif vədlər verərək vətəndaşlara məxsus maddi vəsaitləri mənimsəməkdə şübhəli bilinən şəhər sakini Yaşad İsmayılov saxlanılıb. Araşdırmalar zamanı məlum olub ki, vətəndaşların etibarından istifadə edərək xarici dövlətlərin birində işləmək üçün müvafiq sənədləri almaları üçün yalan vədlər verib və zərər çəkənlərin ümumilikdə 12.000 manat pulunu dərədozluq yolu ilə ələ keçirib. Faktla bağlı cinayət işi açılıb, İsmayılov barəsində həbs qətimkan tədbiri seçilib. Şirvan sakini 4 nəfər sakin gəldi yaxınlaşdırmağa, tanıdığım belə Şirvanlar idilər. Onlar gəldilər ki, bizə viza lazımdır. Mən hər zaman orada Almaniyada işlədiyim üçün, mən orada işləyirəm. Dedim ki, problem yoxdur. Sənədləri gec gəldiyi üçün bu 4 sakin mənim polisə veriblər. Polis də mənim saxlayıb.